Uşaqlar, indi cümlə deyəcəm. Həmin cümlədə siz ad, əlamət və hərəkət bildirən sözləri mənə deyəcəksiniz. Hazırsınız? Tovuz, sarı, qırmızı, narıncı, karandaş aldı. Bu cümlədə tovuz nə bildirir? Ad, əlamət yoxsa hərəkət? Ad. Sarı? Əlamət. Qırmızı? Əlamət. Narıncı? Əlamət. Karandaş? Ad. Karandaş nəyə görə ad bildirdi? Cansız və əşyadır. Karandaş hansısa ola cavab verir? Nə. Nə sualına? Aldı sözü nə bildirir uşaqlar? Hərəkət bildirir. Aldı sözünə sual verir? Nədir aldı? Supersiz. Aldı sözü hansı zamandadır uşaqlar? Keçmiş zamanda. Supersiz. Keçmiş zamana ait hərəkət bildirən sözlər deyə bilərsiniz? Qaçdı. Qaldı. Qaldı. Getdi. Necə? Oxudu. Banı? Yazdı. Yazdı. Ramiz? Gördü. Baxdı. Aferin. Yaxşı uşaqlar, bəs yazır sözü hansı zamandadır yazır? İndiki zamanda. Yazır sözünə sual verin. Nədir?